Taqiyyə vətəranın nağı qızı bizim redaksiyamda rəsmi müraciət etmişsiniz. Bəli. Xahiş edirəm müraciətinizin yəni nə ilə bağlı olduğu barədə izləyicilərimizə məlumat verərdiniz. Mətrəh müəllim, birinci hamınızı salamlayıram. Mənim müraciətim həyat yoldaşımın ölümü ilə bağlıdır. Aha. Mənim həyat yoldaşım 1916-cı 1915-ci il dekabrın 3-ü günü Şəmkir rayonu Qaracəmirli kəndində rəhmətə gedib. Nə ilə Mənim bağlı? yoldaşım hüquqşünas vəzifəsində işləyir. Biz ayrılmışıq. Son vaxtlar. 2009-cu ildə biz ayrılmışıq. Ancaq balalarımla mütəmadi əlaqəsi var. Ha, O Şəmkirdə yoldaşınızın. kirədə qalır, bəli yoldaşım. Mən də Gəncə şəhər Əli Nəzmi 70-də kirayədə yaşayıram üç uşağımla. 9 ildir, 10 ildir mən öz uşaqlarımı özüm baxıram. Yoldaşımın qəfil ölüm xəbərini eşitdim. 30 ildir mənim yoldaşım orada işləyir. Həmin idarədə. 1985-ci ildə bəli. Hansı idarədə işləyir xanım? Şəmkir rayon telekommunikasiya qovşağında. Nə işləyib orada? 1985-ci ildə mühəndis kimi işə qəbul olunub. Aha. Ondan sonra sex rəisi, daha rabitə nazirin sərahli nümayəndəsi işləyib. 6 il, 7 rayona baxıb zonalına. Çox sabahdır, çox axır son vaxtlar balalarının dediyi, yəni bildiyimə görə hüquqşünas vəzifəsində işləyib. Mənə o maraqlıdır ki, hüquqşünas vəzifəsində işləyən bir insan nəyə görə Qaracəmirli uşaqlar nə vaxt danışır da Qaracəmirdəyəm, Zəhmdəyəm, abunə pulu yığmağa. Bu ölümü qalsın o yanda, hələ bir 30 il işçinin ölümünə belə hörmətsiz yer olmağa mənə təsir edir. Vicdanım qəbul eləmir. Düz ayrı yaşamışıq, ancaq vicdanım qəbul eləmir. Anası gedib Şəmkir rayon telekommunikasiya qovşağının rəisi Cavanşir müəllim, heç onun üzünü mən görməmişəm, mən də tanımıram. Qayıdıb deyir, deməli 2000-2000 kredit götürüb. Həmin dev kreditləri Gəncədə yaşayan əxlaqsız ailəsinə göndərib. Ayıb deyim, heç mən onu tanımıram. Yaxşı Cavanşir müəllim, sən kimsən be? Bir özün özünü tanıyırsan, sən kimsən? Onu Cavanşir müəllim deyir. Cavanşir müəllim qaynənəm, qaynənəm təkrar mənim balalarımın üzünə çırpılıb hamısı. Mən neçə gündə ölüm bir yanda qalsın, mənim uşaqlarım atası idi. Bir yanda qalsın. İdarənin aparat uşaqlarla danışanda dedi ki, o qədər sıxmaya salmışdılar. Qızıma deyirdi ki, gör pul tapın, mənim idarədə aparatura yanıb, onu bunun üstünə yıxdılar. Nəyə görə? Hüquqşünas niyə aparatura yanan aparaturanı ödəməli dayı Mətləh müəllim? Yox, bizim üçün bu qalanlıq qalan bir məqam oldu. Mən Hə, xahiş edirəm onu bəli, aydınlıq deyin. gətirin. Çünki sizin yoldaşınız orada hüquqşünas işləyirsə, bu Hüquqşünasdır, nətər bəli, nə abonent abonent nə əməkdaşlığın deyim, gedin kətlərdən pul soruşun, yığır? maraqla, xahiş edirəm araşdırılsın. Birinci Ramin müəllimi təbrik edirəm. Bəlkə o bu şeyləri araşdırsın, son qoya bu öz başınıqları. Cavanşir müəllim Yeni kənd təyin olunan Rabitə təsərrüfatının, Nazirliyinin. bəli, rabitə nazirinə böyük minnətdarlığım var. O da çıxışına da qulaq asmışam. Heyvandarlıq fakültəsini qurtarıb. Kənd İndi təsərrüfatının, kimdir? bəli, neçə illərdir. Heyvandarlığı qutara nə cür rabitəni idarə eləyir? Rabitələr sırf rabitəçidir mənim yoldaşım. Araşdırma aparsınlar, görsünlər. Çox sabahdır, çox indi nə olsun ayrılmışam. O öz yerində, o bizim şəxsi işlərimizdir. Orada kiminsə qarışmağa haqqı çatmır. Qaynənəm gedib təhqir eləyib, məni qayıdıb deyib, bütün dev o borcların hamısını alıb balalarını yedizdirir. Ancaq mənim balam güllə yarası aldı Ağdam rayonunda Mahrızlı kəndində. Yanına getdim, 2 manat atadan bunlara kömək olmuyor. 2 manat. Ancaq mən təhqirlərə məruz qalmışam. Mənim balalarım nə gündə kənddən qaynənəm, mən baş qaxıncı olmuşam. Şey idarədə də belə deyirlər. Xahiş edirəm telefon danışıqlarından. Yəni əgər mənə pul göndərirsə, onunla mənim əlaqəm bir dəfə dalaşmışam telefonda. Qızımın elçiliyi olacaq səfər ayından sonra. Gəlmək istəmişəm, mənim evimin beşini verməyiblər. Hansı münasibətdən danışır, araşdırma aparsınlar, xahiş edirəm. Hüquq mühafizə organları. Pul, yəni bayaq dediniz aparatura yanıb. Yəni Aparatura aparaturanın yanıb, bu hüquqşünasına mən aidiyyəti bilirdim var. ki, hüquq bunu üç nəfərin güya belinə yazıblar. Uşaqlarla danışan deyişmişim o telefon ki, aparaturanın pulu bizim üstümüzə qalıb ödəməliyik. Götürüb bu qardaşa vermir, bacıya vermir ki, 2 ay kirayənin pulunu da verməyib. Nəyə görə bu aparatura ödənməlidir? Ay Cavanşir, hani sənin abonentin, adelin, işçiləri hani ki, hüquqşünas gedib küçələr kənd və kənd düşüb, Çənlibeldəyəm, Zəyimdəyəm, filan yerdəyəm. Zəng gəlib bircə manat kontur istəyirdi balaları. Yəni mən onun bircə kilo ətini, bircə kilo konfetini bir bayramda mən görməmişəm. Bunu hamı bilir, qonşularım bilir, mən 10 ildir burada yaşayıram. 10 ildir mən burada yaşayıram, xahiş edirəm. Mənə köməkli eləyəsiniz. Deyib ki, uşağın bunun 15 yaşı var. Pis gündə dedim, heç olmasa hazırlığına verəm pulunu. Uşağın çox pis gündə. Özüm də xəstəyim, heç işləyə bilmirəm. Deyiblər, ola bilməz. Onun pensiyası, maaşı buna pensiya kəsilə bilməz. Nəyə görə? Nə dəfin pulu verilib, nə heç nə, hamısı ki, bir qadın danışdırıblar qaynənəmə. Deyib ki, haranın, bilmirəm,
işsizdir. Zəyəmin haranı 1610 manat. Yəni bir kənddən bir gündə 1610 manat yığılar mı? Olanda da kasiyama daxil olunur. Mən də biləm o qayda bir qan. Gündə 1600. Bir gündə boyu da pul yığılar. Nəyə görə idarənin debitor borcları bir ölünün belinə yığılıb? Bax bu şeyləri istəyirəm araşdırma gətirilsin. Araşdırılsın, bəlkə mən səhvəm. Ana bürüşüb damın altında balası ölüb baş sağlığa vəzirə çağırıb hələ təhqir eləyib. Bir də mənim əxlaqsızlığım mənə sübut eləsin. Hər kimə mən özümə. Onu Cavanşir müəllim sizin Bəli, bəli, deyib ki, hələsinə qaynana mənim uşaqlarım, mənim qızım xəstəlik tapıb. Mənim uşağım xəstəlik tapıb, məhkəmə. Sizin Cavanşir müəllimdir, yəni tanımıram, mən bir də tanıyırsınız, tanımıram. Əlaqəsiz zadınız olub mu? Onun əlaqəsi bir adaqat olub mu? Heç üzünü mən görməmişəm, mən o insanı ki, o insanın üzü ağdır, qaradır. Yoldaş Kəmalə xanım bir yaxşı xanımdır. Kəmalə xanım bağça müdirəsidir. Mən balaca qızım onun neçə illər bundan qabaq 2000-ci ildə. O vaxtı bilmişəm ki, yəni bax bunlar kimdilər. Mən tanımıram heç o adamı. Nə cür adam mənim haqqımda özü kimdir be? Özü kimdir? Bir özünü fikirləş ay Cavanşir müəllim. Haqqın çatmır, sən ölünün dəfin o anda qalsan, idarənin debitor borcları da ölən ölünün belinə hələ bu da bunun bir çox sağ oldu mu 10 manat şey göndərib dəfinə. Dəfinə gəlib baş sağlığı da verməyib. Dəfinə gəlib başlayalı, o da idarədə can qoyub, yazıqdır, hamı araşdırsın, tanısın, görsün, Ələkbərov Ramiz kim olub. Ələkbərov Ramiz ərəskər olub. Müsahibədən öncə bizə bildirdiniz ki, Tarana xanım. Bəli. Yəni mənim yoldaşım orada uzun müddət işləyib, sonra da 30 il işləyib. Bəli. Mənə hər bir daha yenə çox maraqlı oldu ki, yəni bu son o öyrənə yaxın belə deyək də, hüquqşünas vəzifəsində işləyib. Bəli, bəli, hüquqşünas. Bax neçə illər indi o araşdıracaq. Bu necə olur ki, bu adam gedib məsələn kəndlərdən pul yığıb. Bu yazıq adam da o qədər sakit, o qədər gözəl insan, fağır adam idi. Başına vurub basfırada gedir, getir, işlət, gətir, yığ pulu ver. İndi bütün idarə, nə bilim, mətləhməli, mən çox şeyləri burada demək istəmirəm. Ancaq özləri araşdırırsam, cənab Ramin müəllim. Bir dənə mənim ümid yerim o, bir də prokuratura. Texnologiya, informasiya. İnformasiya, bəli, bəli, Ramin müəllim. O qədər belə, hə? Ramin Quluzadən deyirsiniz. Ramin Quluzadə, bəli, rabitə naziri təyin olundu. Cənab prezidentimiz onu rabitə nazir. İndi müraciətiniz kimə bağlıdır? Yəni cənab nazirə bağlıdır mı, yoxsa baş prokurorluğa? Nazirə araşdırılsın. Araşdırılsın mənim bu təqrir. Çünki bütün ham mənim üstümdə qalıb o qədər pul. O qədər pul mənim üstümdə qalıb. Telefon danışıqları tökülsün. Nəyə görə aparaturanı bu ödəməlidir? Alıb aparaturaya verib. Onu çünki sıxılmışdı. Qızından ata qızı, qızım 200 manat işləyir. 200 manat pul istəyirdi ki, mənə kömək elə aparatura yanıb. Bizim üstümüzə 3 nəfər işçinin. Ondan qaraç. Yoxuşasın aidiyyatı. Ay sağ ol. Nə aidiyyatı var? Sənin deməli idarənin debitor borcları niyə bir ölünün belinə yazılıb bir belə ayıf döyümü? Heç olmasa 10-30 il can qoyub o idarədə araşdırsınlar kim olduğunu özləri təyin edəcək Ramiz Ələkbərov Ramiz Ələsgər oğlu. Yoldaşınızın adı. Yoldaşımın adı bəli. Bəli, bəli. 1985-ci ildən orada işləyir. Düz öləyin bir gününə qədər. Bayaq dediniz ki, yəni onun az yaşlı uşağı var. Az yaşlı uşağı var, deyirlər ki, pensiya, bəli, 15 yaşı var. O kim deyib bəs? Bizim nikahı boşanmışıq, nikahımız pozulmayıb. Yəni, mən bilirəm ki, bir dəfə də mən getdim kərzə yazan, yəni şey eləmədi ki, qaldı. Barışmaq fikri vardı, ancaq, yəni, ücə mən burada balalarımdan ücə pərdə götürülmüşdü, biz bir yerdə yaşaya bilməzdik. Ancaq mənim uşaqlarım atasıdır, mənim ona hörmətim var idi. Ona da bir belə hörmətsizliyi vicdanım qəbul eləmir. Yəni mən ondan bir qəpik görsəm, az çox tanırsam Mətləb müəllim. Də bir işlədiyim yerə də mən gedir onun bunun qabağında mən səhərdən axşama 7 manat işləyirəm. Onun heç olmasa o pensiya mənim qızıma düşmürmü? Deyiblər ki, ola bilməz. Heç nə düşmür bura. Nəyə görə? Cinayət eləyib, adam öldürüb. Bankları götürüb o. Unibankdan nə ana bilir? Nə bacı bilir? Heç kim onun kirayədə qaldığı evdən kağızlar tapırıb. Həmin müddətdə hansı vaxt ki qızınla ki danışıb sentyabr, avqust ayında tökdürsünlər, araşdırsınlar hansı aparaturalar yanıb. Onun pulu hamısını bu yazıq bankdan götürüb böyüdüyüb. Nəyə görə? Nəyə hüquqşünas ödəməlidir? Siz hansısa yəni başqa yüksək orqanlara müraciət etmək istəyiniz var mı? Yox, fikrim prokuraturaya. Şəmkir rayon prokurorluğuna istəyirəm. Gedib çünki mən əsəbdən, artıq söhbətdən, valla özüm o qədər əziyyət çəkmişəm 10 ildə. 10 ildə mən 3 dənə balanı nə cür yekələndirib. Oğlum hərbi xidmətdən ayın birində gəlib. Gör nə gündədir. Başqa dəyəcəklər zəmdir. Xayiş edirəm. Mənə köməkliyinizi eləyəsiniz. Cənab rabitə nazirindən,
hüquq mühafizə orqanlarına mənə kömək eləsinlər. Araşdırılsın, bu söz söhbətə son qoysun. O debitor borcları nəyə görə ödəməlidir? 30 ilin işçisi. Niyə idarənin debit bütün borclarının hamısı bölünün belində qalıb? Nəyə görə? Ana çağırılıb, baş sağlığı verməkdən 40 çıxmamış çağırıb tə ona yanırım, ey Mətləb müəllim. Anı hiç çağırıb əsəsə, ana neçə balaya neçə evlad itirib, uçunur ana. Ananı çağırıb şey elə ki, hansısa bir qadını ki, bu qədər 1600 neçə manat debitor borcu, ha bir gündə, bir gündə bir o qədər, bir və yaxşı o qəbizi göstərirsən, sən qəbiz alanda pul almayıbsan, nə cür hörmət edirdin, inanırdan sən idarə edin. Necə olalım? Yox, deyir qəbizlər, bu da yaxşı, nə cür qəbizi qəbul eləyibsən? 1600 manat pul yığılır. Ay, sən, biraz... nə cür o qəbizi qəbul eləyibsən ki, sən pul qəbul eləmiyibsən, elə şey olur, ay, Mətləb müəllim, ayıbdır. Ayıf deyil, heç olmasa, bu ölü heç olmasa, ölü heç olmasa onun ruhuna hörmət olunsun. Təmin xanım, son olaraq sizdən bir sual da ünvanlamaq istəyirik. Yəni, bu müsahibənin turanel.tv saytında getməsinə razısınızmı? Bəli, razıyam, özümə köməkli istəyirəm. Araşdırılsın Şəmkirən telekomünikasiya qovşağından. Araşdırılsın bu şeylərin hamısı, özüm də səhər gedəcəm prokuraturaya, yəni Aha. özüm müraciət eləməyi. Yəni mən əsərdə, mən də ölsəm, mənim şübhələrim ortalıqda qalır, Mətləb müəllim. Pis gündə qalmışam. Həm oradan təhqir olunuram. Axı, çağırıbsan yenə nə borcu, xərci var öz desin də. Mənim əxlaqsız olduğumu hardan bilirsən? Sən məni tanımırsan, mən də səni tanımıram. Hamının mənfiləri var, hamının minusları var. Mən bizim də ailənin dağılmağı borc, qardaşlarıma sələm götürmüşəm borc ucbatından bizim. Bizim başqa bir aparmaqla göstərilən ailə olmuş. Qardaşlarıma görə mənim ailəm dağılıb. Qoy bütün yayımlansın, başqa ikinci bir səbəb ola bilməz. Sələmə qardaşlarıma görə. Deyim, özünün elə nəsə aramızda olub, barmaqla göstərilən tərbiyəli bir ailə olmuş. Soraqlasınlar, öyrənsinlər bütün Şəmkir rayonuna. Başqa deyəcəkləriniz var mı? Yox, xahiş edirəm Ramin müəllimdən, Rabitə nazirimizdən, xahiş edirəm, təbrik edirəm, birinci elə ondan da yüksək vəzifələr ucalsın. Bir dənə ümid yerim odur, bir də hüquq mühafizə orqanları. Xüsusi olaraq Turan LTV üçün Mətləb Həsənli. Çox sağ olun.